Biz texnika almaq istəyirdik. Yaxınlaşdıq Priorun, Səryanda filialı var. Ola yoldaşlarla danışdıq ki, bu almaq istəyirdik belə. Onlar da bizə başa saldılar. Bizə texnikalar oradan aldı. Traktor axtardı, New Holland traktor. Ona görə orada oldu. Yəni biz də New Holland axtardıq. New Holland çox yaxşı traktordur. Keyfiyyətlidir, keyfiyyətli şum sürür, yanacağı ekonomludur. Hər bir şey şəraitdə yaxşıdır. Bu traktorun New Holland iş görmə qabiliyyəti çox qəşəngdir. 20-30 santi, 35 santi şum sürür. Hansı vəziyyətdə deyirsən işləyir, lazer malada da çəkir, hər bir şey. Çox qəşəng, keyfiyyətli traktor. Prior çox gözəl təşkilatdır. Mən o təşkilatı bəyənirəm. Texnika sınanda da sırası dərhal gətirirlər bütün diləkləri. Biz onlardan razıyıq. Gözəl təşkilat.